Çimərliklərlə bağlı qaydaları biz tənzimləmirik. Bu istiqamətdə müzakirələr gedir. Biz sadəcə həkim olaraq tibbi cəhətdən qiymət verə bilərik. Bunu Tibbi Ərazi Bölmələrinin İdarəetmə Birliyinin Xəstəliklərin Profilaktikası və Kontrolu Departamentinin müdiri Yəbud Karayeva Real TV-də müsahibəsində deyir. O xatırladıb ki, ötən il məlum şərtlərlə çimərliklər işləmişdi. Həmin vaxt üçün sanitar qaydalar da hazırlanmışdı. Bu qaydalar əsasında bu iqdəti strukturlar qərar verə bilərlər deyə bildirib. Gəncə şəhərində evdə partlayış olub. Hadisə ehtiyatsızlıqdan baş verib. Belə ki, yerli sakin olan qadının mənzilində su qızdırıcısı partlayıb. Nəticədə o yanı xəsarətləri aldı. Qadın Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına aparıldı. Onun vəziyyətinin pis olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır.